Xəbər verdiyimiz kimi fevralın 8-də saat 13-radələrində Zaqatala rayonunun Göyəm kəndi ərazisində sürücü Əmin İbrahimov Mercedes markalı avtomobillə 3 məktəbləni vurub. Hadisə zamanı az yaşlılardan 2 sörülüb, biri isə ağır xəsarət alıb. Bakupostdan hadisə zamanı dünyasını dəyişən Ramazan və Kamalın eləcə də İbrahimin fotolarını əldə edib. Qeyd edək ki, dünyasını dəyişənlər Göyəm kənd tam orta məktəbinin 5-ci sinif şagirdləri İsayev Ramazan Babəkovlu və Permadov Kamal Elçinovludur. Ağır xəsarət alan məktəbli isə İbrahimzadə İbrahimli Əziz oğlu. Yaralı şagird Zaqatala rayon mərkəzi xəstəxanasının reanimasiya şöbəsinə yerləşdirilib və onun vəziyyəti ağır olaraq qalır.